paytaxtın Xətai rayonunda kütləvi intihara cəhdin səbəbi məlum olub. Xətai rayon icra hakimiyyətindən oxun ölkə aza verilən açıqlamaya görə, 6 nəfərin intihara cəhd etməsinin səbəbi əmək haqlarını ala bilməməsi olub. Onlara vəsmikdən işdən azad olunublar. 2 aylıq əmək haqları olan 1200 manat pul onlara ödənilməyib. Buna etiraz əlaməti olaraq, Sabunçu rayon sakinləri 1993-cü il təvəllüdlü Əmrahlı Kənan Hafizoğlu, 1993-cü il təvəllüdlü Yariyev Sabir Aslanoğlu, 1995-ci il təvəllüdlü İsmailov Minnağı oğlu, 1992-ci il təvəllüdlü Mehdiyev Xəyal Səhadətoğlu, 1995-ci il təvəllüdlü Yarızadə İbrahim Aslanoğlu, 1991-ci il təvəllüdlü Yarıyev Qaytaran Aslanoğlu fəhlə işlədikləri Avesmikiya məxsus. Xətai rayonun Əcəf Qulu Rəfiyev küçəsi 1146 saylı ünvanda yeni inşa edilmiş 16 mərtəbəli binanın qarşısında quraşdırılmış qaldırıcı kranın üzərinə çıxaraq intihara cəhd ediblər. Aves şirkətinin rəhbəri işçiləri tərəfindən aparılan profilaktik söhbətlər nəticəsində intiharın qarşısı alınıb.